Yevlaxın Bəydiri kəndində yanğın baş verib. Gecə saatlarında qəfil alovlanan mənzili söndürmək mümkün olmadığından hadisə yerinə yanğın söndürənlər çağrılıb. Çətinliklə də olsa yanğını ram etmək mümkün olub. Hadisə zamanı ümumi sahəsi 40 kvadrat metr olan mənzil içərisindəki əşyalarla birgə yanaraq yararsız hala düşüb. Mənzildə olan ev sahibi 82 yaşlı Yusif Abbasov isə müxtəlif dərəcəli yanıq xəsarətləri alıb. Ev sahibinin nəvəsi hadisənin hansı səbəbdən baş verdiyinin məlum olmadığını bildirib. Bir gün gecə biz yatmışdıq, artı saat 1 radələrində. Qonum qonşu töküldü ki, şifir partlama səsi də eşidildi. Biz də söyləsik ki, babamın evi yanır. O da gəldik, baxdıq, özləri çıxmışdı, özləri xəsarət alıb, özü yanır, kişi özü xəsarət alıb, əli, ayaqları pis gündədir. Evdəki gördüyümüz bu vəziyyətdədir. Yəni bilinmir, da işıqdan da, tokdan olub, pestdən olub, hələ araşdırılır o, bilinmir. Yanğın zamanı xəsarət alan 82 yaşlı Yusif Abbasov xəstəxanaya yerləşdirilib. Onun vəziyyətinin kafi olduğu bildirilir. Yanğının hansı səbəbdən baş verdiyi araşdırılır.